saata olan əsas xəbərlərin təqdimatı ilə studiyada Aksana Cəfərovadır. Öncə anonslara nəzər salaq. Yeni təhsil ilində Marağada 404 şagird təhsilini davam etdirə bilməyib. Rəşli fəal müvəqqəti azadlığa buraxılıb, diqqətiniz bizdə olsun. Amerika səfiri, Azərbaycan hökumətinin gördüyü işləri təqdirə layiq hesab edirik. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Dünya ölkələrindən Britaniya, Alman, Fransa, Danmark, İsrail, Kanada, Hong Kong, Avstraliya və Güney Afrika koronanın yeni dönüşməsi omikronun göründüyünü doğruluyublar. Guardian qəzəti Azərayının 8-i bildirib ki, Amerikada koronanın bu yeni dönüşməsinə yoluxma görünməyib. Ağ Ev bildirib ki, Amerikanın prezidenti Joe Biden yeni növ koronavirus barədə bugün ölkə insanları ilə danışacaq. Koronanın yeni dönüşməsi omikronun müşahidə olunmaqla bəzi ölkələr səfərlərə məhdudiyyətlər tətbiq ediblər. Marağanın fərmandarının göstərişi ilə təhsildən qalmış şagirdlərin pərvəndəsi araşdırılıb, dərs klasına qaytarılacaqlar. Yeni təhsil ilində Marağada 404 şagird təhsili davam etdirməkdən qalıblar və təhsil idarəsinin tədbirləri ilə indiyədək onlardan 152 şagird dərsə qayıdıb. Yeni təhsil ilindən 2 ay keçsə də, 252 marağalı şagird təhsillərini davam etdirməyə mədrəsədə adlarını qeyd etməyiblər. Buna səbəb isə mali müşküllər, valideynlərin təhsilə mani olması, qız şagirdlərin aşağı yaşda evləndirilmələri, ailə müşkülləri və uşaqların işləməsidir. Marağa özəl vilayətin fərmandarı və ustandarın müavini Seyid Əli Musəvi Marağanın təhsil şurasının iclasında deyib ki, heç bir müdürün şagirdləri təhsil haqqı ödənilmədiyinə görə təhsildən saxlamağa haqqı yoxdur. O, təhsil idarəsinin məsullarından istəyib ki, təhsildən qalmış şagirdlərin mədrəsəyə qaytarılmasını üstün tutsunlar. Bildirək ki, Marağada 53.000 şagird 520 mədrəsədə təhsil alır. Azərbaycan hökumətinin cinsiyyət əsaslı zorakılıq sahəsində gördüyü işləri təqdirə layiq hesab edirik. Bunu Amerikanın Azərbaycandakı səfiri Öril Lisenberger gender əsaslı zorakılıqla mübarizə üzrə ilkin yardım tərəflərinin birinci milli konferansında çıxış edərkən deyib. Qadınlara qarşı zorakılıq onların birbaşa olaraq hüquqlarının pozulması deməkdir. Azərbaycanda təlimlər vasitəsilə cinsiyyət əsaslı zorakılıq hallarının aradan qalxacağına ümid edirik, deyə o bildirib. Əfqanistanda hakimiyyətə ələ keçirməsindən 3 ay sonra Talibanın baş vəziri ilk dəfə ictimai çıxışını edib. Talibanın təsisçisi olan Molla Məhəmməd Həsənd Axund dövlət televiziyonunda yayımlanan müraciətində bir sıra məsələləri işıqlandırıb. Biz bütün ölkələri əmin edirik ki, onların daxili işlərinə qarışmayacaq və onlarla yaxşı iqtisadi ilgilər qurmaq istəyirik, deyə Axund 30 dəqiqəli çıxışında bildirib. Taliban avqustun ortalarında Amerikanın rəhbərliyi etdiyi uluslararası qüvvələr 20 illik savaşdan sonra ölkədən geri çəkilərkən hakimiyyəti ələ keçirib. Hazırda ölkədə artan təvərrüm, işsizlik və onsuz da kövrək olan iqtisadi böhran yaşanır. Milyonlarla Əfqan, o cümlədən uşaqlar, acılıq içərisindədir. Biz bütün uluslararası xeyriyyə təşkilatlarından xahiş edirik ki, yardımlarını əsirgəməsinlər və taqətdən düşmüş millətimizə yardım etsinlər. İnsanların müşkülləri həll olunsun, deyə Taliban baş vəziri əlavə edib. Gilan əyalətinin Rəş şəhərində yaşayan türk dili və mədəni fəal Vədud Əsədi noyabrın 27-sində 170 milyon tümənlik girov qarşılığında Rəş şəhərinin 2 saylı zindanından müvəqqəti olaraq məhkəməyə qədər azadlığa buraxılıb. Qeyd edək ki, oktyabrın 30-u axşam saat 19:00 radələrində əmniyyət məmurları Vədud Əsədinin evinə basqın edib və milli fəal həmin gün həbs olunub. Onun saxlanılması barədə heç bir məhkəmə sənədi təqdim etməyən məmurlar Əsədiyə bağlı kompüteri və mobil telefonu müsadirə ediblər. Eləcə də milli fəalın ailə üzvlərinə bağlı 4 ədəd mobil telefonu özləri ilə aparıblar.
Bundan öncə Vədud Əsədi bir neçə dəfə polis tərəfindən həbs olunub və milli mədəni fəaliyyətinə görə əmniyyət məmurlarının təhdidlərinə məruz qalıb. Bununla yanaşı o, 2-ci Qarabağ savaşı zamanı İranın Ermənistana verdiyi dəstəyə etiraz etdiyinə, Azərbaycan ordusuna dəstək aksiyasında qatıldığına görə 13 gün müddətində saxlanılmışdı. Davam edirik. Güney Azərbaycanın müxtəlif şəhərlərində, o cümlədən Urmu, Zəngan və Təbrizdə Urmu gölü ilə bağlı aksiyalar keçirilib. Fəallar gölün qurumasının qarşısının alınması üçün canlandırılma tədbirlərinin görülməməsinə etiraz ediblər. Urmu, Zəngan və Təbriz şəhərlərində küçə divarlarına, ictimai yerlərə afişalar yapışdırılıb. Urmu gölü yaşasın, gölümüzü bizə qaytarın, Urmu gölü susuzdur, oyan Azərbaycan, Urmu gölünü xilas edin. Urmu gölünün məhv edilməsi Azərbaycan xalqının məhv edilməsi deməkdir və başqa bu kimi şüarlar yazılmış poster və traketlər şəhərlərin müxtəlif yerlərində asılıb. Qeyd edək ki, bundan öncə noyabrın 26-sında da eyni istəklərlə Təbrizdə aksiya keçirilmişdi. Dəyərli tamaşaçılar, bu sizə bu saata çatdıracağım ən son xəbərlər idi. Bizi izləməyə davam edin. Hələ.